Selam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Sarayda, Saray qəsəbəsində Saray postuna çatmamış yolun sağ tərəfində hazır ferma satışa çıxıb onu təklif edirik. 8 sot torpaq sahəsində fermadır. Sənədli fermadır. Kupçalı yerdir. Ərazisi 8 sotdur. 250 kvadrat tikilisidir. Baxın bu tiklilərdir. Burada 40-50 baş inək saxlamaq üçün rahat imkan var. Suyudur, qazıdır, işığıdır, kanalizasiyasıdır. Hər bir şey həyətdə var. Hal-hazırda ferma inəklər də var. 42 metr uzunluğundadır. 42 metr uzunluğundadır. İşləyir fermada çox. Münasib qiymətə iş adamları üçün fermerlə məşğul olan insanlar üçün sərfəli variantdır. İki tərəfdən çıxışı var küçəyə. Qiyməti 60 min manatdır. 8 sot torpaq sahəsində 250 kvadratlıq ferma. Bütün kanallarla təchiz olunub. İki tərəfdən küçəyə çıxışı var. Sənədi var, kupçalı yerdir. Yerləşir Saray qəsəbəsində. Saray postuna çatmamış sağ tərəfdə. Qiyməti də 60 min manat. Ətraflı məlumat almaq üçün 055 070 375 25 saylı telefonla əlaqə saxlayıb dolğun məlumat ala bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.